Ötən il tikintisi yekunlaşdırılmış məcburi köçkünlər üçün nəzərdə tutulan evlərə müharibəyə qədər növbədə dayanan şəhid ailələrinin köçürülməsi nəzərdə tutulub. Bu səbəbdən qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin balansında olan mənzillər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına keçib. Millət vəkili Məlahət İbrahimqızı bildirdi ki, keçmiş məcburi köçkünlər doğma il obalarında yerləşdiriləcəyindən bu evlərin şəhid ailələrinə verilməsi ən doğru addımdır. İnşallah bizim Qarabağdan, öz evindən, eşiyindən didərgin düşmüş soydaşlarımızın köçü başlayacaq. Şərəfli köç olacaq bu. Bu yeni qayıdış olacaqdır və gözəl bir şəraitdə, gözəl bir qəsəbələrdə, smart kəndlərdə, smart şəhərlərdə smart insanlarımız yaşayacaq və məcburi köçkünlərimiz üçün Azərbaycanın müxtəlif bölgələrində, xüsusilə də Abşeron yarımadasında vaxtı ilə inşa olunmuş çox mərtəbəli və digər formada olan mənzillər, yəni bilirsiniz ki, uzun illərdir ki, minlərlə məcburi köçkünlərə evlər verilibdir. Onlar üçün Bakı ətrafında, yəni Abşeron rayonu ərazi Abşeronda qəsəbələr salınıbdır və bu qəsəbələrdən öz yurtlarına qaytarılan qəsəbələrə, kəndlərə gedən bizim bacı qardaşlarımızın da mənzilləri bizim vətən müharibəsində, eləcə də Birinci Qarabağ müharibəsində şəhid olanların ailələrinə bağışlanacaq. Və çünki siz yəqin ki, bütün ictimaiyyət bu möhtərəm prezidentimizin mesajını bilir, eşidib, oxuyubdur mətbuatdan. Keçən möhtərəm prezidentimiz hətta müşavirələrin, tədbirlərin birində söylədi ki, biz ən yaxın zamanda şəhid ailələrinin mənzil məsələsi problemini qapadırıq. Yəni, bunu bitirmiş oluruq. Yəni, həqiqətən də bu saat çox böyük imkanlar var. Yəni, bizim qeyd etdiyim kimi Abşeron rayon ərazisində çox, bir çox şəhərciklər salınmışdır və bu şəhərciklərdən çıxarılan bütün köçkünlərin mənzilləri şəhid ailələrinə verəcək. Qeyd edək ki, hazırda azad edilmiş ərazilərdə quruculuq işləri tam sürətlə davam edir. Millət vəkili həmçinin əlavə etdi ki, bir sıra ərazilərdə aparılan işlər yaxın aylarda yekunlaşacaq.